Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artistindən qalma qalı açıqlama, qaynını heç vaxt ayna əla bilməz. Xalq artisti Nəzakət Teymurova rəngərəng səhər verilişinə qonaq olub. Referans az xəbər verir ki, aparıcıların suallarını cavablandıran xalq artistiyə sizə gəlin qaynanaya ana deməlidir. Sualınaya xeyr, qaynana heç vaxt ana ola bilməz cavabını verib. Daha sonra edilən söhbətlərdən xalq artistinin qızının yaxın zamanda sözləndiyi məlum olub.